Bu dəfə karantin qaydalarını qaldırmalı oldum. İstirahət mərkəzində ad günü keçirən xanımlar polis tərəfindən saxlanılıb. Paytaxtın Xəzər rayonunda istirahət mərkəzlərindən birində xüsusi karantin rejim qaydalarına zidd olaraq sosial məsafənin, mövcud preventiv tədbirlərin şərtlərinin pozulması ilə müşahidə olunan ad günü şənliyinin iştirakçıları müəyyən olunaraq saxlanılıb. Bakı Şəhər Baş Polis İdarəsinin mətbuat xidmətindən Qafqazinfo-ya verilən məlumata əsasən bildirilir ki, Xəzər rayon polis idarəsinin əməkdaşlarının keçirdiyi müvafiq tədbirlərlə ad günü şənliyindən yayılan görüntülərdə əks olunan şəxslər müvafiq polis bölməsinə dəvət olunaraq barələrində inzibati tənbih tədbiri tətbiq olunub. Onların diqqətinə çatdırılıb ki, epidemiya əleyhinə rejim, sanitariya, gigiyena və karantin qaydalarına ziddir. Saxlanılan şəxslər inzibati xətalar məcəlləsinə uyğun olaraq məsuliyyətə cəlb olunublar.